Salam, bu dərsimizdə ədədin faizi haqqında məlumat verəcəyik. Dərsi misal üzrə izah edək. Məsələn, 90 ədədinin 45%-ni müəyyənləşdirək. Bunun üçün kvadrat götürək və verilən 90 ədədini kvadrat şəklində ifadə edək. Kvadratı 100 bərabər kvadrata bölək. Məlum məsələdir ki, bu zaman hər kiçik kvadrat sarı rənglə ifadə olunan böyük kvadratın 1%-ni ifadə edir. Sonra 45%-ə uyğun olaraq 45 kiçik kvadratın daxilini sarı rəngdə rəngləyək. Hər bir sarı kvadrat 1%-i ifadə edir. Əgər sarı kvadrat 90 ədədini ifadə edirsə, deməli, hər bir sarı kvadrat 0,9 ədədini ifadə edir. 90 bərabərdir 0,9. Müşahidə edirik ki, 0,9 ədədini ifadə edən sarı kvadratdan 45 ədəd mövcuddur. Deməli, 90 ədədinin 45%-i 40,5 ədədidir. 45 vur 0,9 bərabərdir 40,5. 90 ədədinin 45%-nin tapılma ardıcılığını bir daha qeyd edək. 90 ədədinin 1%-i müəyyənləşdirilir. 90 bərabərdir 0,9. 90 ədədinin 45%-i müəyyənləşdirilir. 45 vur 0,9 bərabərdir 40,5. İndi isə fikrimizi ümumiləşdirərək, A ədədinin K faizinin müəyyənləşdirilməsi ardıcılığını nəzərdən keçirək. A ədədinin 1%-i müəyyənləşdirilir. A. A ədədinin K faizi müəyyənləşdirilir. K vur A bərabərdir A vur K. Ədədin verilmiş faizini müəyyənləşdirmək üçün ədədi faiz göstərən ədədə vurub, alınan ədədi 100-ə bölmək lazımdır. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərdə görüşənədək.